boğulursan bu hayat gəm verərək can aparır. Necə gör ömrü salıb zəncirə dövran aparır. Göz açıb baxmamsan qəlbi doyuncan vətənə, bədəni oğrayaraq sanki bu hicran aparır. Uşaq ikən nə bilərdik ki, nədir qüssə kədər? Böyüdüyücən eləmiş qəlbini viran aparır. Dayanar yaş yaşın üstündə keçincən illər, vurulursan gözələ ağlını cana aparır. Tökəcəksənsə nəsihətli kəlamlar dildən, tapamaz aciz olan amma anlayan aparır. Çoxu var dövləti yığdıqca nədən lovğalanır? Onu son anda ölüm qəbrə lütüryan aparır. Necə insanlar olubdur ki, yesir bir-birinə, alaraq çiyninə mehmanını mehman aparır. Köçə bir gündə bu Elşad, vəli qəlbində onun, vətənin dərdi qəlibliyi də olub qan aparır.